Salam, hər vaxtınız xeyir olsun əziz və dəyərli Missiya Aktual izləyiciləri. Bu gün də günümüzün ümumiyyətlə qlobal problemlərindən, belə demək mümkünsə bəlalarından biri haqqında danışacağıq və təbii ki, qonağımızla birlikdə mövzumuz sosial şəbəkələrin qurbanına çevrilən, alətinə çevrilən uşaqlarla bağlıdır. Qonağımız isə sosioloq şair Əhməd Qəşəmoğludur. Salam, xoş gəlmisiniz Əhməd müəllim studiyamıza. Salam. Əhməd müəllim, ümumiyyətlə, öncə sualım belə ünvanlayım. Günümüzdə bilirik ki, həll edilməsi vacib olan məsələlərdən biri də azyaşlıların sosial şəbəkə asıllığıdır. Bəli, valideynlər də kifayət qədər nəzarət edə bilmir. Hətta özləri də, yəni telefon asıllığı özlərində də var deyə, yəni ki, uşaqlar da onlara baxıb öyrənir və həddindən artıq istifadə edirlər. Ümumiyyətlə, öz yaşına uyğun olmayan materiallar, videolar izləyirlər. Bu barədə sizin fikirlərinizi, müşahidələrinizi öyrənmək istəyirəm. Bu məsələlərə münasibətdə çox bir fikir aydınlığı olmalıdır ölkədə. Sosial şəbəkələr, mən tez-tez deyirəm, biraz obrazlı desək bunu, ilan zəhəri kimi bir şeydir. Düzgün istifadə edəndə çox qiymətli dərmandır. Bir az dozanı artırdın, zəhərləyəcək. Bir az da artırdın, öldürəcək. Bax, mən sosial şəbəkələri həmişə ilan zəhəri ilə müqayisə edirəm. Biz birdən deyə bilməliyik, kimsə deyir, bunlara qadağa qoymaq lazımdır, heç kim sosial şəbəkələrə. Bu gülünc bir şeydir, çünki dövrün, zamanın bu gətirdiyi bir indiki dövrümüzün atributlarından biri bu sosial şəbəkələrdir. Amma biz bu sosial şəbəkələrdən düzgün istifadə eləməyi öyrənməliyik, qadağan olmağı yox. Və sizcə müəyyən məhdudlaşdırıcı tədbirlər görülə bilər, yox, düzgündür müəyyənlə? Yox, görülə bilər, görülə bilər. Yəni, mən belə deyim də, bu məsələlərdə çalışmaq lazımdır ki, həmişə dediyim kimi, düzgün istifadə eləyək. Düzgün istifadə eləmə əsasında həm marifləndirmə iş aparmalıyıq, həm də marifləndirmənin təsir eləyə bilmədiyi yerdə biraz bu məsələlərdə biz artıq o ciddi münasibətlərimiz ola bilər burada və olmalıdır. Və biz ümumiyyətlə bu sosial iş deyilən bir sahə var, hər hansı bir sosial problem olanda o sahədəki problemi ortadan götürmək üçün görülən işlər güllüsüdür. Mən həmişə deyirəm ki, biz sosial iş sahəsində çalışmalıyıq ki, maarifləndirmədən istifadə eləyək. İndiki elmdə belə bir termin var, bəlkə işidibsiniz, yumuşaq metodlardan istifadə eləyək. Yəni, belə nəsiyyət verməklə, insanın psixologiyasına təsir etməklə, bunlara yumuşaq metod deyirlər. Amma görəndə ki, bu təsir eləmir, onda hökmən sərt metodlara da ehtiyac qalır. Çünki bir şeydən ki, bəla gəlir, o şeyi o nazı ilə oynamazlar ki. Sosial şəbəkə deyilən bir sahə bir ictimai bir yer kimidir. Biz bilirik ki, ictimai yerdə davranışlarla bağlı müəyyən qadağalar var. Ona görə də biz də çalışmalıyıq ki, sosial şəbəkədə kimin keyfi nə istəyir, onu eləməsən ki, burada bir ictimai yerdir da. İndi ki, ismi biri-biri də baxsan, orada söhüş-söhüyür, biri nə biləm, üzr istəyirəm, yarım lüt gəzir, biri bir şey eləyir ki, özünə nə biləm, nəsə reyting yığmaq üçün. Ya belə şeylər, indi Allah qoysa, ölkəmizdə də get-gedə tənzimlənəcək. Hər bir insanın, deməli, keyfiyyəti, hər fərd olaraq da, əhali olaraq da üç əsas komponentlə müəyyənləşir. Fiziki sağlamlıq, mənəvi zənginlik və əməyə yaradıcı münasibat tələbatı. Əgər insan fiziki sağlamdırsa, mənəvi tərəfdən kamildir, zəngindirsə və əmək sevərdirsə, əmək, yüksək səviyyəli əmək qabiliyyəti, iş görmək üçün tələbat varsa, bu çox keyfiyyətli insandır. Əhali də belədirsə, o birisə. İndi görək bu sosial şəbəkə nəyiniyib? Sosial şəbəkə ilk növbədə o az yaşlı uşaqların fiziki sağlamlığına ağır zərbə vurur. Çünki bu uşaqlar həm orada oturur, düzdür, burada deyirik, şualanma o yüksək səviyyədə deyil, amma hər halda bu bunsuz da deyil. Bizdə də onlar belə, bir də baxırsan ki, uşağın 14-15 yaşında psixi pozuntular baş verdi. Əgər 12-13 yaşında uşaq səhərdən axşama dərs oxumağa, karyerasını, gələcək həyat üçün karyera düzəltməli idisə, bütün gün məşğul olur bu işlərlə. Dərs yaddan çıxır, karyera yaddan çıxır. Fiziki zərbə alır, mənəvi zərbə alır, əməklə bağlı, karyerası ilə bağlı zərbə alır. Yeri gəlmişkən, elə dediniz ki, mənəvi zərbələr. Bu nə qaldı ki, bu oldu
Tabii bədbəxt bir adam. Bəli, hətta valideynlər bu gün görürük, məsələn, TikTokda canlı yayında uşaqlarından istifadə edir. Onlara da öyrədir. Məsələn, mənfi, özündə söyüş ehtiva edən cümlələr onlara da öyrədir. Nəticədə elə bu da elə... Əlbəttə ki. Və indi bizim, deyək ki, ona görə ölkədə sosial şəbəkələrdən istifadə mədəniyyəti formalaşdırmalıyıq biz. Necə ki, biz başqa sahələrdə, dedim, ictimai yerlərdə davranış mədəniyyəti var. Biz sosial şəbəkələrdə davranış mədəniyyəti öyrətməliyik cəmatımıza. Və ondan o dediyiniz uşaqları ilə söyüş vasitəsi ilə pul yığan, bir ayrılardır, elə bil ki, oyun qururlar. Bəzən elə bil ki, Azərbaycana zərbə vurmaq üçün bir model qururlar. Biri orada şit-şit danışır, bu da ona pul atır. O buna pul atır, bunu cəmatı şirinləşdirirlər bunu. Bu çox təhlükəli bir şeylərdir. Mən sizin bir məsələyə də xüsusilə toxunaq. Uşaqların izlədiyi ümumiyyətlə filmlər olsun, cizgi filmlər olsun, hətta uşaqlara kiçik yaşlarından oyuncaq seçimi belə məncə düzgün olmalıdır. Bunlar da uşaqlarda mənfi təsirlər oyadır. Hər bir insanın davranışının formalaşmasında yəni 4 amil mühüm rol oynayır. İndi bayaq keyfiyyətlə bağlı 3 amil demişdik. İndi bax da hər bir insanın davranışında bir insanın öz mənəvi, psixoloji xüsusiyyətləridir. Biz bəzən buna fitrət də deyirik. Hər bir adamın fitrəti var da. Amma şey, ikincisi olduğu mühitdir. Dördüncüsü aldığı informasiyaların məzmunu və intensivliyi. Dördüncüsü isə üstünlük verdiyi dəyərlər. Və fikir verin, hər bir adamın davranışı, istər bax bu dəqiqə ailələr dağılır, boşanmada bu rol oynayır, narkotika ilə məşğul olanlar, baba, dörd amil həmişə yadınızda qalsın, bu da ahəngi yol elminin əsaslandırdığı müddəalardır. Bu dörd amil insanın davranışını formalaşdırır. Biz 6 yaşına qədər şəxsiyyət kimi formalaşırıq. O 6 yaşına qədər şəxsiyyət kimi formalaşanda o uşaqların ki, əlinə bəzi analar telefon verir ki, getsən oyunu, özü bu yanda Facebookuna, anlama, özü məşğul olur, uşağın da əlinə bir plaket verir. Hətta televiziyalarında burada müəyyən qədər olur. Bəli, əlbəttə ki. Bu dəqiqə deyirik, uşaqlarımız bədii ədəbiyyat oxumur. Bəli. Bədii ədəbiyyat oxumamaq olduqca təhlükəli bir şeydir. Bədii ədəbiyyat oxumayan adam başqa cür formalaşır. Bədii ədəbiyyat oxuyan o mənəvi tərəfdən zənginləşmə də olur, o əmək yaradıcı münasibət olur, o dediyim 4 amilin 4-ünə də təsir edir. Biz elə informasiyalar verməliyik ki, uşaqlar 6 yaşına qədər yönlənsinlər o istiqamətə. Yoxsa 6 yaşında aparıb məktəbə buraxırıq ki, sən bunu adam elə. 6 yaşına qədər öz işimiz var və 6 yaşından sonra da. Ona görə biz o video çarxlarda zadda, məsələn, kitabı oxşar oyuncaqlar göstərə bilərik, kitabın sehrindən danışa bilərik. Biz hələ uşaq məktəbə getməmiş, həmən cizgi filmləri ilə borçluyuq ki, o uşaqları o təhsilə hazırlayaq. Yoxsa gedib, elə bir halda məktəbə atırıq, sonra da deyirik ki, düz deyil, məktəbin borcu çoxdur. Məktəbdə sizcə, bəzən olur da məktəb ətrafında mənfi hadisələrin şahidi olaraq, son zamanlar belə xəbərlər alırıq da, şagirdlər bir-birlərinə qarşı təhqir və yaxud bir-birinə fiziki xətər yetirirlər. Düzdür, birinci təbii ki, ailədən qaynaqlanan bir şeydir. Təbii, məktəblərin məsir olu necə olur? Sərdəz qızım, mən 10 ildir internetə baxsaq, gecə gündüz təbliğ edirəm ki, məktəblərdə, o cümlədən başqa yerdə də, sosial iş xidməti olmalıdır. Amma sosial iş xidməti nə deməkdir? İndi 50 il, 30 il qabaqçı deyil, məktəbi direktor idarə eləsin, dərs sistem müdürü, sinif rəhbəri. Cəmiyyət o qədər günü-gündən mürəkkəbləşir, o daşınır eyni zamanda məktəbə. Məktəbdə bu işin xüsusiyyətlərini bilən işçilər olmalıdır. Psixologların fəaliyyəti bəzən verir. Psixologlar bir tərəfidir onun. Sosial iş əhatəlidir. Orada psixologun da xidmətini istifadə olunur, həkimlərin də xidmətindən. Amma çox məktəbdə heç psixolog da yoxdur. Sırf ki, hamısını demirəm, aralarında keyfiyyətlər də var. Bir çox heç bilmir ki, psixologiya nədir, psixologluq nədir. Formal olaraq bir dəfə məni bir kursu adını çəkmirəm, dəvət eləmişdilər. Onlara sosioloji oxuyam, onlar psixolog hazırlayırdılar. Mən başa düşdüm ki, burada psixolog hazırlamırlar, diplom satırlar. Mən ikinci dərsə getmədim. Yəni, elə belə bunlar psixolog deyil. Kim ki, ixtisasını dəyişir birinə, qabaq, fizika müəllimi idi, görür fizika məktəblərində fizika müəllimi yer yoxdur, ixtisasını dəyişir, o psixolog. Bir ayrı. Ona görə bu məsələlər çox diqqət mərkəzində olunası bir məsələdir. Bu məsələlərlə ciddi məşğul olmağa böyük ehtiyac var. Bugün bizim humanitar siyasətimizdə, sosial siyasətimizdə bunlar çox
ciddi diqqət mərkəzində olası işlərdir. Ümumiyyətlə, verilişimiz yekunlaşmaq üzrədir. Mən son olaraq, yəni bugün görürük də günümüzdə uşaqlar böyüyüb, hətta valideynlərini də qatilinə çevirirlər. O qatilə kimlər çevrilir? Əvvəla, hər adam qatil ola bilməz. Adam anadan olanda onda müəyyən komplekslər olur. Tərbiyə, cəmiyyət elə ola bilər ki, o mənfi kompleksi bloklaya da bilər, inkişaf dilətdirə bilər. Ona görə o uşaqlar anadan olandan, elə məktəbin özündə ibtidai siniflərdə diqqət olmalıdır ki, hansı uşaqda bu komplekslər var. O uşaqlardan xüsusi məşğul olmaq olan ailə onun tərbiyəsində, o informasiya, bu o 4 amil məsələsi dedim, onları nəzərə alanda vurma cədvəli kimi hər şey yerində olur. Məndən soruşanda konkret hal üçün vaxtımız buradadır. Mən izah edirəm ki, nə harada idi. Məsələn, o bu yaxında böyük Əhmədov hadisəsi oldu. O şey. Sonra Sumqayıtda da belə bir oxşar hadisə oldu. İndi məsələn Əhmədovu deyək, 4 adamı öldürdü. Bu görürsən ki, bu uşaqda pozğuntular var. Bunu müalicə etdirmək lazımdır. Ayrıca ev al, ayrıca maşın al, bunu ərkəy olmaz axı bu şeylər. Ona görə bu məsələlərdə yenə deyirəm o suala. Ölkəmizdə humanitar, sosial problemlərlə ciddi məşğul olmağa böyük ehtiyac var. Bunu mən sizə aqsaqqal bir sosioloq deyirəm. Bəzi valideynlər var ki, həqiqətən nəzarət edir. Məsələn, uşaqlarını dərsə görə lazım olanda və yaxud da ki, dil öyrənmək məqsədi ilə telefon verirlər, maraqlı, faydalı videolar izləyirlər. Amma əksəriyyətdə hələ də... O, telefon olsun, başqa şey olsun, həmişə əvvəl dediyimi də tamaşaçılar istəyirəm, yada salsınlar. Onlar hamısı ilan zəhəri kimidir, düzgün istifadə edəndə. Çox gözəl dərmandır, səhv istifadə edəndə öldürücü vasitədir. Təşəkkür edirik, dəvətimizi qəbul etdiniz, dəyərli fikirlərinizi bizimlə bölüşdünüz. Uşaqlar bizim gələcəyimizi inanırıq ki, bundan sonra daha valideynlər də diqqətli olar, müəllimlər də diqqətli olar. Bizdən bugünlük bu qədər, verilişimizin növbəti buraxışlarında görüşərik. Sağ olun, salamat qalın.